Hər səhər Xəzər dənizindən odlar ölkəsini salamlayan günəş bizi işıqlı arzularla böyüdür. Hər zərrəsi min bərəkət dolu torpağımızı sevməyi öyrədir bizə. Xəzərdən doğan günəşimizin nurundan minlərin, milyonların qəlbinə fərəhli duyğular səpilir. Bugün elə bir kəndin qonağısınız ki, bizim kəndimizin tarixi eramızdan əvvəl 2-ci minilliyə gedib çıxır. Çünki qəsəbəmizin ərazisindən tapılan küp qəbirlər, məzarüstü abidələr, daş kitabələr bunu deməyə əsas verir. Və 500 il bundan qabaq tarixi hesablanan Sərdabə məzarlığı, Sufi xanəgahı və pir bizim kəndimizdə var. O da dövlət tərəfindən qorunur. Elə bir qəsəbədəsiz ki, bizim kəndimiz yeganə kənddir ki, onun böyük əsrlərlə yaşı hesablanan tarixi abidələri var. İlançılıq təsərrüfatı bizim qəsəbəmizdə var. Qəsəbəmizdə Mirzəbala Məmmədzadə böyük cümhuriyyət qurucularının birincilərindən olan şəxsiyyət doğulub. Məmmədəmir Rəsulzadə kimi böyük şəxsiyyət bizim qəsəbəmizin qonağı olub. Qəsəbəmizdə milli qəhrəman, o cümlədən 30-a yaxın vətən müharibəsi şəhidlərinin də məzarları var və ən nəhayət böyük alimlərin, böyük mütəfəkkirlərin, böyük müəllimlərin yurdu olan kəndimizə xoş gəlmişsiniz. Günəşlə açılan səhərlərimizin ilk müjdəsi zirədə şah dili zolağında boy verir. Dalğaların şahə qalxdığı zirənin ətəkləri sularda durulandıqca, çöhrəsində nur gəzdirən insanların arzuları qanad açıb pərvazlanır. Qədim mədəniyyətin, sivilizasiyanın hələ açılmamış sirləri yatır Abşeron torpağında. Zirə əhalisinin daha çox məşğul olduğu sahə neft sahəsi və energetika sahəsi idi ki, bu xüsusda da onlar da bizim çox tanınmış buruq ustası, neft sahəsində fəaliyyət göstərən insanlar, energetika sahəsində fəaliyyət göstərən insanlar çox olub və respublika səviyyəsində tanınan neftçilərimiz, energetiklərimiz çox olub ki, bir-bir adlarını sadalasaq çox böyük bir siyahı alınlar. Zirə əhalisi də zəhmətdən, halal zəhmətdən qorxmayan insanlar olublar həmişə. Ona görə demək olar ki, bir müddət hardasa bu Pirallahın neft mədənləri, yaxın ərazilərin neft mədənləri 90% elə zirəllər çalışırdılar. Yəni o neft sahəsində onlar idi. Neft daşlarının da çox olub, buruq ustalarımız, gəmi kapitanlarımız çox olub. Bu təbii ki, ziyalı sahələrimizdə də çox olub tanınmış insanlarımız. Müstəqillik dövrünə qədəm qoyanda milli azadlıq hərəkatımızda da xeyli sayda bizim şəhidlərimiz, 20 yanvar şəhidlərimiz, milli qəhrəmanlarımız olub və son azadlıq müharibəsi dönəmində də bu Qarabağ savaşında da xeyli sayda zirədən qazilərimiz, şəhidlərimiz, müharibə iştirakçılarımız olub. Yəni həmişə belə demək olarsa Abşeronun ən ucqar kəndi olmağına baxmayaraq respublikada baş verən o ictimai siyasi hadisələrdə, nə bilim o döyüşlərdə, müharibələrdə ən gərgin məqamlarında, ən yaxşı məqamlarında, inkişafda hər sahədə zirə əhalisinin, zirə ziyalılarının, zirə gənclərinin fəaliyyəti yüksək olur. Abşeronun Pirallahı adasına yaxın hissəsində qərar tutan Zirə qəsəbəsi üç tərəfdən cənub, şərq və şimaldan Xəzər dənizi ilə əhatə olunub. Zirənin dənizə ən yaxın hissəsi cənubda Şah dili zolağı tərəfdə yerləşir. Həştərxandan gəmi gəlir, yaz olur, məclislərdə söhbət olur, saz olur. Həştərxandan dənə-dənə nar gəlir, nar yanında incə belli yar gəlir. Həştərxandan gedən gəmi bənd olur, qayıdıb gələndə yükü qənd olur. Zirədə nəğməli sözlü keçmişimizin nar dolu, şəkər dolu, qənd dolu yükü ilə yaddaşlara yazılan Həştərxan gəmilərinin yoluna nur çiləyən tarixi bir mayak var. Siz elə bir kəndə qonaq gəlmişsiniz ki,
ölkəmizin ən hündür mayakı bizim kəndimizdə yerləşir. Hətta bir yox, iki mayak var. Siz bugün elə bir kəndin qonağı olmuşsunuz ki, bizim kəndimizin eyni adlı Abşeronun 8 adasından 4-ü zirə adı ilə adlanır. Böyük zirə, kiçik zirə, qum zirə, xarə zirə. Uzaq yaxın sahillərə yük daşıyan gəmilərin qaranlıq gecələrdə yoluna işıq salan Böyük Zirə mayakı 1884-cü ildə inşa edilib. Onun hündürlüyü 18 metrdir. Zirənin görməli yerlərindən yəqin ki, ən maraqlısı Böyük Zirə mayakıdır. Gəmilərə yol göstərən mayakı 139 yaşı var. İkinci Dünya Müharibəsi zamanı təhlükəsizlik məqsədi ilə partladılan mayak həyata vəsiqəsini ikinci dəfə 1958-ci ildə qazanıb. Yenidən bərpa edildikdən sonra mayak hələ də gəmilərin yolunu işıqlandırmağa davam edir. Mən düşünürəm ki, son 10-15 ildə zirə özünün daha bir fərqli inkişaf müstəvisinə qədəm qoyub ki, yəni biz müqayisə eləsək tutalım 2004-2005-ci ilə bu günlərin arasında çox doğrudan da böyük fərq var. Təbii ki, bu bizim əzizimiz Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın o vaxt məhz Xəzər rayonundan millət vəkili seçilməsi ilə bağlı idi ki, o burada millət vəkili olandan sonra Şərqi Abşeron tək zirə yox, bir neçə ətraf kəndlər də artıq bir müəyyən fərqli bir həyat müstəvisinə qədəm qoydular ki, burada böyük humanitar layihələr həyata keçirilirdi, təhsillə bağlı böyük layihələr oldu, milli sənətlərimizin inkişaf eləməyi baxımından çox fərqli bir yerdir. Ondan əlavə Zirədə xəstəxana tikildi, böyük mədəniyyət sarayı tikildi, kəndin özünün ümumi abadlaşdırılmağı həyata keçirildi. Zirə futbol klubu artıq Azərbaycanın Premier Liqasında ən tanınmış klublardan biridir ki, yəni bir 20-25 il əvvəl kəndin bu nailiyyətlərini, bu uğurlarını bəlkə də kimsə desəydi inanmazdıq biz ki, uzun illər ərzində, belə deyim də, özünü periferiyada hiss eləyən, biraz geridə qalmış, bütün diqqətdən kənarda qalmış hiss eləyən zirə əhalisi bugün artıq o hissiyyatdan tam məhrum olub. Çünki vaxt var idi ki, kənddə su yox idi, su çəkilmirdi, enerji ən sonda gəlib bizə çatırdı, yolların ən pisi bizim yolları idi. Çünki həmişə uzaq olduğuna görə, belə demək olarsa, dövlət qayğısının, diqqətinin sonu ancaq gəlib bizə çatırdı. Amma bugün elə deyil, bugün artıq ölkə başçısı zirə iki dəfə səfər eləyib və səfərlərin birində ikinci səfərdə idi səhv eləmirəmsə. Qeyd elədi ki, zirə bugün bir Avropa şəhərini xatırladır ki, yəni bu doğrudan da böyük bir dövlətin diqqəti və qayğısıdır və xüsusən Mehriban xanımın bu sahədə fəaliyyəti böyükdür ki, mən də bütün zirəlilər adından ona təşəkkür eləyirəm və bu inkişaf da yüksələn xətlə davam eləyəcək. Zirə Mədəniyyət Mərkəzi Ekopark haqqında bunu bildirərim ki, 2015-ci ildə tikilib zirə sakinlərinə təhvil verilmişdir. Və bunu bildirək ki, zirə ekoparkda əsas qaleriya bölməsində tədris bölməsi var ki, hansı ki orada rəssamlıq kursları, gimnastika federasiyası, şahmat federasiyası və başqa xalçaçılıq dəstlikləri, fotostudiya, bütün sahələr üzrə dəstliklər keçirilir. Zirə qəsəbəsində yerləşən, geniş ərazini əhatə edən bu park öz gözəlliyi ilə baxanlarda heyranlıq doğurur. Zirəyə gələn qonaqların baş çəkdiyi məkanlardan biri də Zirə Ekoparkıdır. Gördüyümüz bu Zirə Ekopark məhz həmin dönəmdə layihələşdirilən və tikilən məkanlardandır ki, burada nə qədər uşaqlar üçün, gənclər üçün, yeni yetimlər üçün fəaliyyət meydanı var, həm sənətdə, həm idmanda, həm estetik baxımından çox fərqli bir məkandır. Zirə Mədəniyyət Mərkəzi və Ekoparkı. Zirə qəsəbəsində Bakı Pirallahı yolu üzərində inşa edilib. Xüsusi landşaft dizayn ilə layihələşdirilən Ekopark yaşıllıq zolaqları, müxtəlif növ ağac və gül kolları, həmçinin meyvə bağları ilə göz oxşayır. Müasir park və mədəniyyət mərkəzində onlarla fərqli və əyləncəli xidmətlər var. Zirə Ekoparkda
3D sinema zalı var ki, demək olar ki, Bakıda ən böyük zal hesablanır. Ki, 3D zal sinema, onun yan hissəsində xalça muzeyidir. Bunu da qeyd edək ki, Bakı qrupu xalçaları ilk dəfə Zirədə bizim rəssamlar tərəfindən işlənildi, Mədəniyyət Nazirliyi tərəfindən sərgiləndi və qalereya bölməsində də ki, həmçinin tədris yerləşir. Bu da uşaqların asudə vaxtlarını səmərəli keçirməsi üçün çox gözəl, unikal hesablanır ki, insanlar gəlib orada istirahat edə bilərlər, təhsillə bəhrələnə bilərlər. Buna bağlıdır Gimnastika Federasiyası, beynəlxalq sərgilərdə iştirak edirlər, qalib olurlar. Həmçinin Şahmat Federasiyası, həmçinin Art Studiya, həmçinin Foto Studiya, dil kursları bütün demək olar sahələrdə inkişaf edir ki, bu da bizim üçün Zirə sakinləri, nəinki Zirə sakinləri, həmçinin də Mərdəkan, Pirallahı, Türkan, Qala bu yaxın ərazilərdən də gəlirlər. Sahəsi 10 hektar olan ekoparkda əkilən ağacların, güllərin yaratdığı mənzərə insanların ovqatına dincilik verir. Göz oxşayan gözəllik qarşısında insan özünü başqa bir aləmdə hiss edir. İçəri bölməsinə isə qeyd edək ki, ağaclar subtropik ağac növləridir ki, banan ağacı var, limon ağacı var, kivi və başqa ağac növləridir ki, dərsdən çıxanda görsən ki, insanlar bananından dərə bilər, məsələn də çox gözəl bir, unikal bir yerdir. Gördüyünüz, biz indi subtropik zonadayıq ki, dediyim kimi, banan ağacı, limon ağacı, bütün subtropik ağac növləri buradadır ki, yerləşir. Və bizdə ingilis dil kursu, ideya otağı, həmçinin şahmat federasiyası otağı ki, elektron olduğu üçün biz istifadə edəyik biləndə, məsəl üçün, xarici ölkədən qoşula bilərlər. Çünki daskaların özü elektron sayılır. Və bundan əlavə dərzili otağı var ki, parçalar iplərdən təmin olunurlar, geyimlər tikirlər. Yəni, əsas məqsəd götürək ki, rəssamlıqda art studiya, məsələn, rəhbəri olaraq mən danışa bilərəm ki, tələbələrin sərgilər keçirtməsi, beynəlxalq sərgilərdə iştirak etməsi və işlərini artfayrlarda satış eləməsidir ki, onların qazancları olsun, dövləti də necə deyərlər, xeyirli vətəndaşlar olsunlar. Bundan əlavə də ki, art studiyada bir çox sərgilərə biz qoşuluruq ki, buna görə ki, bizim bütün sərgilərdə rəssamlarımızın demək olar bütün texnikalardan istifadə edirlər ki, heykəltaraşlıqdır, keramikadır, eboru sənətidir, sonra land art, müasir rəssamlığa toxunsaq, miniaturdur, xəttatlıqdır və bütün sənət növlərini və müasir resin art, pouring art, bunları nəzərdə tutsaq, inkişaf etmişdir. Kəndin geniş örüş yerləri və əkinçiliyə yararlı torpaqları olub. Əhalisi əsasən heyvandarlıq və əkinçilik, o cümlədən balıqçılıqla məşğul olan Zirədə bağçılıq da inkişaf edib. Yol boyu Zirə kəndində hektarlarla ərazinin əkildiyini görmək mümkündür. ...37-ci ilə qədər Bakı və Bakı ətrafı qəsəbələrdə, ümumiyyətlə, ölkə ərazisində Sovet rejimi gəlib ki, bağları cəmaatdan aldı. O vaxtlara qədər elə bir ki, kəndçilərin iki yaşayış evləri oldu. Bir kənd evləri olurdu. O evlər alçaq, tağlı, qalın divarlı evlər olurdu ki, istiliyi qorumaqdan ötəri. Adətən, o evlərdə qışda yaşayırdılar. Və bir də bahar gələndən sonra insanların bağ evləri olurdu və yerli əhali hamı bağlara köçürdülər. Və o bağların müəyyən xatirə ilə bağlı, müəyyən o tayfaların adları ilə bağlı adları olurdu. Misal üçün, qəsəbə bizim kəndimizin ətrafında olan bağların da adları var idi
Misal üçün, köhnə qışlaq bağları var idi, Şaban bağları var idi. Elə bəzi bağlar, indi də həman ərazilər kənd əhalisi tərəfindən o adlardan adlandırılır. Dübəndi bağlar var, Sibir üstü deyilən yer var ki, ora həmişə sərin olurdu, ona görə ora Sibir üstü deyirdilər. Və belə, misal, beyin çarhozu var idi, beyin darvazası var idi. Beləncədən məhəllə adları, bağların adları var idi ki, insanlar orada istiqamətləri müəyyən eləsinlər. Orada yaşayan, məhəllələrdə yaşayan ünlü, hörmətli adamların adı ilə o məhəllələr, bəzi məhəllələr adlanırdı. Üzüm, əncir, zeytun, badam, püstə ağacları bizim bağlar üçün yəni ənənəvi ağaclar hesab olunurdu. Bütün bağlarda bu ağaclar var idi. Zəfəran, cirə bizim bağlarda bitən ən gözəl kollar olub və həmişə də onlar bişirilən təamlarda mətbəxtə cəmaat tərəfindən istifadə olunub. Keçmişdə də babalarımız balıqçılıqla, əkinçiliklə, kənd təsərrüfatı ilə məşğul olublar. Sonralar deyəndə elə biz vaxtıykən zirə pomidoru deyəndə hamı bilirdi ki, zirədə olan pomidor dadlı, ləzzətli, qarpızıymış. Demək olar ki, çox yerdə yoxdur. İndi də yaşayırıq, Allaha şükür, kəndimiz avad olub, qazımız, suumuz, bərpa olunur, hər şey var, yaxşıdır. Çox şey demək olar zirə kəndi barədə, eşitdiklərimizdən. İndi də yenə də bizim təsərrüfat, həyət yanı təsərrüfat, istixanalar, onunla cəmaat məşğuldur. Ötən əsrin 50-ci illərində qəsəbə statusu alan Zirə kəndinin torpaqları Qala və Türkan kəndləri ilə həmsərhəddir. Zirənin şimal-şərqində Gürgana yaxın ərazidə yerləşən köhnə qışlaq ərazisi Zirəlilərin əsas bağ sahələri olub. Buranın münbit tərəvəz, eləcə də üzüm, əncir, püstə, badam üçün yararlı torpaqları var. Bir zamanlar əkinçiliyi ilə məşğul olan Bakı əhalisinin suya olan tələbatını ödəyən Samur-Abşeron kanalı da məhz bu bağların arasından keçərək dənizə tökülür. Zirə cəmaatı Biney qədimdən zəhmətkeş əhali kimi tanınır. Zəhmətin qədir-qiyməti, ehtiramı, ruzu bərəkətin əsası kimi qəbul edilməsi günü bu gündə müqəddəs sayılır. Digər kəndlərdə olduğu kimi Zirənin də özünə məxsus yeməkləri var. İlimizin 4 fəsili var. Hər ilin öz fəsilinin xörəyi var. Biz aş bişirmək istəyən vaxtımızda bahar ayıdır. Birinci fəsilimiz bahardır. Baharda biz bişiririk, düyünü süzürük, aş bişiririk. Aşın üstünə qara qoymaq üçün səbzi qorma eləyirik. Səbziyə də ət tökürük, göyərti tökürük, kişmiş tökürük, səbzi qorma eləyirik. Bəzən vaxtda xırda küftə də tökmək olur. Tikə ət də tökmək olur, küftə də tökmək olur, xırda küftələrdən. Buna deyilir səbzi qorma. Yaxın və uzaq keçmişi
müasirliklə qədimliyin harmoniyasını özündə yaşadan Zirədə. Abşeronun ordunun qutaracağında salınmış axırıncı yaşayış məskənində görüb götürdüklərimizdən sizinlə paylaşdıq. 32-dən biri Bakımızın qədim yaşayış məskənlərindən biri. Qədim Zirədə sözü tamama yetirib gələn görüşlərə dək deyib sizdən ayrılırıq.